Selamlar ve saygılar. Bir daha hoş gördük sizi, hürmetli izleyicilerimiz. Bildiğiniz gibi birinci bölümde danıştığımızı da izleseniz, biz bugün Azerbaycan ve Ermenistan arasındaki son günlerde şahit olduğumuz askeri demek olar hareketlilikten danışırıq. Ve bugün benimle beraber burada Sayın Doktor Kerim Bey askeri ve Sayın Doktor Aynur Hanım Hoca, Aynur Hocamız, Aynur Hanım İmran bizimle beraberdir ve bu meseleni değerlendirmeye çalışırız. Birinci bölümde Kerim Bey'le bitirdik sohbeti. Onun için ikinci bölümde de ile birinci bölümde olduğu gibi Aynur Hocamızla başlayacak meseleni. Aynur Hoca, nezere sade gelen bir sorgu sizden soruşacağım. Yani belə deyim ki, bazen dediğim gibi bu son mərhələdə, əlan biz bu son günlərdə şahid olduğumuz gərginliyin bəzi məhfillərdə, bəzi ortamlarda Qarabağ və Xankəndi üzərində yaşanması iddia edilsə də, sanıram birinci bölümdə daha çox biz buna işarə elədik ki, Zəngəzur odaqlı bir hərəkətlənməyə biz şahidik. Amma burada da bir məsələ ortaya gəlir. Azərbaycan rəsmiləri təbii ki, o mən bildiyim qədərilə açıqlamalarında elə Ermənistanla Azərbaycanın arasında olan o atəşkəs demək olar anlaşmasının uygulanmasını, icra olunmasını istəyirlər. Çünki həmən anlaşmaya əsasən Naxçıvanı Azərbaycanın demək olar ana bölgəsinə bağlayan bir koridorun yaranması orada öngörülmüşdü. Zaman zaman hətta Ermənistanın rəsmilərinin dilindən buna müsahidə edilsə də, təbii birinci bölümdə Kərim bəy əsgəri də işarə elədiyi kimi, bunun ən böyük müxalifi bəlkə bu koridorun İrandır, bunu danışacağıq. Hər halda Ermənistan büyünəcən bu koridorun açılmasına, hardasa 3 ildə bu məsələnin üstündən geçsə də, müsahidə etmir. Amma söz bu olsun, sorğu bu olsun. Azərbaycanın istəyi sadəcə Zəngəzur koridorunu aşmaqdır. Çünki rəsmilərin dilində umumən bu deyilir ki, biz o anlaşma, o barış anlaşması, barışı deyil, Kərim bəy də işarə elədi, atəşkəs anlaşmasının uygulanmasını, icra olunmasını istəyirik. Əgər Ermənistan bunu icra etməkdən çəkinsə, biz bunu silahlı gücümüzlə icra edəcəyik ki, burada o Zəngəzur koridorunun açılması söz konusudur. Ama sorgu burada yaranır ki, aya Azərbaycanın istəyi sadəcə Zəngəzur koridorunun açılmasıdır, yoxsa Azərbaycanın tarixi torpaqları olan və demək olar İstalin dönemində Azərbaycanın əlindən alınan və Ermənistana birləşdirilən Zəngəzur bölgəsi ya Batı Azərbaycan bölgəsidir. Sizdən eşidək, Sayın Döktür Aynur Hanım. Deməli, burada çox yanlış bir tendensiya var, Məhəmməd Bey. Azərbaycanın sosial şəbəkələrində də yeterince ziyalı diyebileceğimiz insanlar tarafından bu neçə gündür müzakirə olunur ve belə bir sual koyulur ortalığa ki, Xocalı mı, Zəngəzur mu diye. Çok yanlış bir tendensiyadır. Zəngəzur koridoru çok büyük hem geosiyasi hem büyük iqtisadi projedir. Ve bugün Azerbaycan'ın, ben hesap edirim ki, hem yani atabileceği adımlar Zengezur koridoruyla bağlı olacak. Çünkü bu Türkiye ile razılaştırılmış bir proyektir ve artık hayata geçirilmek zamanı gelmiştir. Yani çünkü danışıklar merhalesi bitmiş, faaliyet dönem başlamalıdır. Ve zaman gösterecek ki, Zengezur koridoru hem Güney Azerbaycan için, hem Azerbaycan için, həm Türkiyə üçün nə qədər böyük əhəmiyyət kəsb eləyən bir layihədir. Bu bir məsələ. İkincisi, əslində bölgədə belə bir iqtisadi layihənin gerçəkləşməsi Ermənistan özünə də çox faydalıdır. Yəni biz illərlə Türkiyə ilə sərhədi açmaq istəyən bir Ermənistan bilirik. Yəni iqtisadi cəhətdən həqiqətən də mağdur durumda olan Rusiyadan illərlə bütün ölkədə maaşını vermək üçün
ölkəni ayaqda tutmaq üçün Rusiyadan dotasiya alan bir Ermənistan bildik. Bölgədə belə bir iqtisadi layihənin gerçəkləşməsində tərəf olmaqdansa müxalif olub zaten uduzacağını bildiyi halda. Çünki zaten həqiqətən də bu məsələ artıq qərar verilib və reallaşacaq. Bəlkə bir ilə, bəlkə beş ilə, bəlkə iki aya. Amma reallaşacaq. Bunun geri dönüşü yoxdur. Bu layihə üçün gərəkən addımlar, anlaşmalar atılıb, yapılıb və bundan sonra fəaliyyətə döküləcək. Buna ya tərəf olacaq, ya müxalif olub kənarda qalacaq, yenə batmağa devam edəcək iqtisadi anlamda. Ya mənə elə gəlir ki, Ermənistanın siyasi dairələri artıq bunu ciddi-ciddi düşünməlidirlər. Hə, məsələ gəldi Xocalı məsələsinə. Xocalı Xankəndi və digər Azərbaycanın hələ də Ermənistanın əlində qalan, daha doğrusu ermənilərin kontrolündə qalan bölgələrlə bağlı, nəzarətində qalan bölgələrlə bağlı. Biz istəmirik, mən əlbəttə istəyirik, amma orası Azərbaycan torpaqlarıdır zaten. Geçsiz, mən niyə savaş demirəm? Çünki burada savaş işlətmək yanlışdır. Azərbaycan öz torpaqları içində savaş eləməz. Azərbaycan öz torpaqları içində ona qarşı, çanlara qarşı antiterror əməliyyatı eləyər. Bu antiterror əməliyyatı olacaq əgər o orada gerçəkləşəcəksə və torpaqlarında Azərbaycan hökumətini və Azərbaycan qanunlarını qəbul eləməyən şəxsləri, vətəndaşlarını, əgər vətəndaşıysa vətəndaşını, vətəndaşı isə onları təmizləyəcək, göndərəcək vətəndaş olduğu ölkəyə, vətəndaşlarını isə ya qəbul eləyəcəklər, ya da yəni hər bir ölkədə vətəndaş öz ölkəsinin qanunu qəbul eləmirsə, hansı tədbirlər görülürsə, o tədbirlər görüləcək. Yəni, bunu belə təqdim eləmək lazımdır. Bu da iki. Üçüncü məsələ bu məsələlərlə bağlı. İkinci Qarabağ savaşından sonra Azərbaycan bu məsələdə zaten qazanaraq gedir. Mən bunun bir məntiqi sonluğu da Laçın postunun qoyulmağını göstərdim. Biz dünyadakı bu mövzu ilə bağlı, bölgədəki mövzu ilə bağlı verilən açıqlamalara baxsaq, artıq beynəlxalq sənədlərdə Qarabağ xalqı və ya Ermənistan oradakı torpaqlarındakı olan ərazi falan kəlmələr işlənilmir. Artıq o da əhali, population kəlməsi işlənir. Əhali. Azərbaycan əhalisi orada. Erməni ola bilər, yəni hər millət ola bilər. Amma orada Azərbaycan əhalisi və bu dil dəyişir. Bunu akademik Kərim Hoca da təsdiqləyər. Akademik anlamda siz də deyərsiniz, yəni mən dediyim zaman təsdiqləyəcəksiniz ki, biz instrumentlər var. İstifadə edildiğimiz zaman dil, yani məqalə yazır, akademik məqalə, instrumentlər var. O instrumentlər, mesela orada Qarabağ xalqı kəlməsi aradan silinibsə, yani bu ciddi bir gələcəkdə həmin bölgü ilə bağlı əlinə alınabiləcək qərarlarda, siz BMT dinləmələri oldu, məsələn, bilirsiniz. Bütün bunlarda qərarlarda çox ciddi Azərbaycanın lehinə bir addımdır. Yani Azərbaycan artıq subut elədi ki, bəli, siz istədiyinizi dediniz bu günə qədər, amma əsas sözü mən dedim və torpaqlarımı geri qaytardım. Bundan sonra mənim əhalim, mənim torpaqlarımda yaşayan şəxslərlə bağlı mənim əhalim olaraq fikir bildirmək zorundasınız. Bu da beynəlxalq aləmdə bizim əldə elədiyimiz ciddi uğurlardan biridir. Gəlin Zəngəzur koridoru məsələsinə, bununla bağlı ciddi məqalələr yazıldı, açıqlamalar verildi. Bəli, İran qarşıdır. İran çünki bunun Güney Azərbaycan üçün nə qədər böyük rol oynadığını anlayır. Amma İran buna nə qədər qarşı gələ bilər? Bugün təhdidlər də var. Hətta mən bilmirəm nə qədər ciddidir. İndi siz bəlkə İran mətbuatından daha çox bununla bağlı məlumat almış ola bilərsiniz. Hətta İranın Hakan Fidan'a belə bir şey olarsa İran Ermənistan ərazisində müdaxilə olaraq qəbul eləyəcək və özü də müdaxilə, bu prosesə müdaxilə edir, silahlı müdaxilə edə biləcəyi ilə bağlı deyilən məlumatlar var, güya Hakan Fidan'a çatdırıb, nə qədər. Amma bir də açıqlamalar, bilirsiniz, siyasət deyilən kəlmələr deyil, siyasət deyilməyən kəlmələrdir əsasda. Buna İranın potensialı var mı? Bugün İranın Türkiyəni, Azərbaycanı, biraz da Rusiyanı qarşısına alaraq belə bir siyasi silahlı əməliyyat keçirmək potensialı var mı? Bir də ona baxmalıyım. Məncə yoxdur. Aynur hocam, təşəkkür edirəm. İran məsələsini əlbəttə Kərim bəydən də soruşacağım. Amma sizdən bir sualımın tam olaraq cavabını almadığım üçün bir daha mən sualımı sizə təkrar edirəm. Dəyərli bilgilər aldım, amma mən o net olaraq bir sorğunun cavabını almaq istəyirəm sizdən. Baxın, rəsmilərin dilicə baxdığımızda Azərbaycan
demək olar Azərbaycanla Ermənistan arasında imzalanmış olan atəşkəs bəyanıyyəsinin maddələrini uygulamaq istəyir. Ki onların biri Zəngəzur koridorunun açılmasıdır. Tamam? Amma qeyri-rəsmi olaraq bunu vurğuyla dilə gətirirəm. Qeyri-rəsmi olaraq belə bir baxış da vardır ortada ki, artıq Azərbaycan Zəngəzura girsə sadəcə orada Zəngəzur koridoru deyil, bəlkə Azərbaycan 1918-də Azərbaycan dövlətinin təşkil tapıldığında orada demək olar Azərbaycan xəritəsinin içində yer alan Zəngəzur bölgəsini Azərbaycanla birləşdirəcəkdir deyə. Yəni belə bir fikir də ortada var. Ki biz bilirik ki Məmməd Əmin Rəsulzadə və onun demək olar fikirdaşlarının əli ilə təşkil tapılan Azərbaycan hökumətində, Azərbaycan Cumhuriyyətində o bölgələr Azərbaycan torpağında idi və sonra Stalin dövründə o bölgə Ermənistanla birləşdirilibdi. İndi sözü uzatmayım, mənim əsas sualım budur ki, rəsmilərin dilinə, rəsmilərin o demək olar diplomatik danışıqlarına baxmayaq burada. Çünki onlar diplomatik bir ləhnə o atəşkəs imzasının imzalanmış atəşkəs bəyan anlaşmasının icrasını tələb edirlər, istəyirlər. Söz buradadır. Azərbaycan o koridoru açmaq üçün Zəngəzur bölgəsinə girərsə, aya sadəcə koridor üçündür, yoxsa Azərbaycanın tarixi ərazisini Azərbaycana geri qaytarmaq üçündür də düşünə bilərik. Belə soruşum. Məncə bu gün atılan addımlar sadəcə Zəngəzur koridorunun bu iqtisadi layihə olaraq bir də təqdim edilir əsasən Zəngəzur koridorunun gerçəkləşməsi üçündür. Amma sizin dediyiniz məsələnin də bir alt yapısı hazırlanır bu dəqiqə Azərbaycanda. Çünki məndə olan məlumatlara görə son bir iki həftə ərzində pasportunu dəyişməyə gedən Ermənistan Sovet dönəmində doğum yeri Ermənistan SSR-i göstərilən əhaliyə deyilib ki, doğum yerin sənin Zəngibasar olaraq göstəriləcək. Yəni, o pasportlar hələ alınmayıb, biz də gözləyirik onu. Çünki bilirsiniz, Azərbaycanda biraz belə işlərlə bağlı məlumat verilmir, ancaq həyata keçiriləndə görürük. Amma bir neçə şəxsin bununla bağlı verdiyi məlumata görə ki, mən getdim, pasportumu dəyişəcəm, mənə deyildi ki, pasportunda doğum yerin Ermənistan SSR-i yox, Zəngibasar olaraq göstəriləcək. Sizin dediyiniz o, məsələnin, yəni belə deyim, geri qayıtma, böyük geri qayıtma projesinin bugün alt yapısı hazırlanır. Amma hal-hazırda gündəm məsələmiz Zəngəzur koridorudur. Mən belə düşünürəm. Çox gözəl. Kərim bəy, elə əvvəl bu məsələ çox önəmli olduğu üçün sizin də fikrinizi elə eyni bu sual haqqında almaq istəyirəm. Buyurun. Kərim bəy, səsi bağlayıbsınız. Və əlbəttə sizdən, bunu da bağışlayın, eyni halda sizdən bu qonuda da açıqlama istəyəcəm ki, baxın, koridor bir məsələdir ki, iki ölkənin arasında anlaşılıb və imzalanıbdır. Amma Zəngəzur bölgəsinin Azərbaycan demək olar torpaqlarına iadə edilməsi bölgəsəl və uluslar arası demək olar bəzi gərginliklər, bəzi məsələlər, problemlər də yarada bilər. Yəni o açıdan da bu məsələyə baxmağızı istərəm. Necə ki Aynur Oza dedi, indiki Azərbaycan təşəbbüsü sadəcə Zəngəzur koridorudur. Yəni o torpaq məsələsi indiki şəraitdə hələ söz konusu deyil. Buyur. Məmməd bəy, arzularımız o real politikanın fərqlidir. O mən də elə açıq Aynur Oca kimi düşünürəm. Yəni indirik məncə Azərbaycan sadəcə koridor üzərində düşünür və düşünə bilirsə, bir tərəfdən də unutmayaq, Şurəvi və ya SSR-i də aldıqdan sonra ki o Qarabağın işğal edildi, o bölgə yox, amma Ermənistanın o müstəqil olduğu o dönəm 2040-cı ilə qədər o sərhəddə Rusiyanın qarantısı və güvənliyi altındadır. Fəqət o yüzdən Azərbaycan sadəcə indilik sadəcə koridoru düşünə bilər və əlbəttə ki, arzumuz keşkə Zəngəzurun hamısı tekrardan Azərbaycana qayıtsın. Nəncə Zəngəzur, bu gün söhbət etdiyimiz bütün Ermənistan tarixi Azərbaycan torpaqlarıdır. Fəqət biz bir tərəfdən artıq tarixdə yaşamırıq. İkinci məsələ budur ki, ideallarımız yox, reallıqlar üzərində danışmamız lazımdır.
O yüzden ben düşünmürüm ki bu dəqiqə Azərbaycan o koridorun haricinde başka meseleyi düşünsün. Qaldı digər meseleyle bağlı da ki, yine aynı hocamla aynı fikirdeyim. Paşinyan özü bile deyir ki, o torpaqlar Azərbaycan torpağıdır. Xankəndi olsun, Əsgəran olsun, Xocalı olsun. Buna biraz zaman lazımdır. Bir taraftan da Ermənistanın iç kamuoyunu da düşünmək lazımdır. Ve ondan dolayı Azerbaycan belki diplomatik mənada bütün çabası budur ki, oraları yani qan dökülmədən, savaşsız şəkildə onları əldə etsin. Ki, məncə də elə olacaq. Maksimum 2025-ə qədər elə o Moskova anlaşmasında da onu göstərir. O torpaqlar Azerbaycan ərazisinə qayıdacaqdır. Qayıdacaq ki, zaten Azerbaycan ərazisidir. Yani rəsmi mənada artık orada bir geçici yönetim vardır. O bilə ortadan qaldırılacaqdır. Bir de unutmayaq ki, indi bunu şey mənasında özümüz de Azerbaycan Türk olduğumuz için değil. Yani indiyə qədər Azerbaycandakı o yönetim, Azerbaycan dövlətinin attığı adımlar həqiqətən çox demokratik adımlardır. Əgər Laçın koridoru bağlanıbsa, Ağdam Xankəndi yolundan onlara ərzaq göndərir. Və bunlar o qədər faşistdirlər ki, oradakı o yönetim, o ərzağı qəbul etməyə bilə imtina edirlər. Öz xalqının orada ölməsindən razıdır, amma o Azərbaycandan gələn o insani və humanitar yardımları almağı istəmirlər. Digər tərəfdən də Azərbaycanda ən başda da Cumhurbaşqanı Sayın Əliyev dəfalarca söyləyibdir ki, oradakı insanlar istər getsin, istər qalsın. Qalsalar bizim tabiyyətimiz altındadır, bizim təbaamızdır, bizim vətəndaşımızdır və bütün digər vətəndaşlarımızın olduğu haqları onları da veriləcəkdir, özəlliklə ana dilləri ilə bağlı. Məncə bu Qarabağ məsələsi ilə bağlı biraz zamana ehtiyacımız var. Fəqət bu Zəngəzur koridoru ilə bağlı Azərbaycanın həm diplomatik, həm əsgəri çox ciddi girişimləri şərtdir və söhbət sadəcə koridor ola bilər. Çünki Rusiyanın dediyim kimi orada heç bir zaman tamamen nüfuzunu itirmək istəməz bir. İkinci məsələ burada sadəcə artıq Rusiya deyil. Dünyadakı bəzi güclər, xüsusilə öncədən var olan Minsk qrubu və İran bu məsələ ilə bağlı əllərinə bir də bəhanə vermiş oluruq. Olunur. Təşəkkür edirəm Kərim bəy. Aynur hocamız, bəlkə son sorğumuz sizdən. Yavaş-yavaş proqramın axırlarına yaxınlaşırıq. Bir Fransanın demək olar tutumunu sizdən soruşmaq istəyəcəm. Və əgər bir savaş başlanırsa Azərbaycana nə kimi təzyiqlər göstərə bilər? Bunu biz bilirik ki, Ermənistandan yana olduğunu, biz bilirik ki, orada erməni lobisinin etkin rol oynaya biləcəyindən xəbərimiz var. Və bəlkə bu gündəmsə erməni xalqına da ən böyük elə acıları, elə bu ABD-də və Fransa kimi ölkələrdə yaşayan erməni lobisi yaşadır. Orada açıqcası desəm, öz keflərinə baxırlar, umumən zəngin ya varlı ailələr təşkil veriblər. Bəzən ən böyük yardım ki eləyə bilirlər, birdən para axtarırlar, pul göndərirlər, savaşı dəstəkləyirlər. Və savaşı demək olar təbliğ edirlər hətta, savaşı dəstəkləyirlər. Çün oturubdu Amerikada, oturubdu Fransada və onun vecinə deyil ki, orada yaşayan erməni xalqın başına nələr gəlir. Onlar öz xiyallarının, öz hayallarının peşindədirlər açıqcası. Öz hayallarında bir böyük bir Ermənistan var və onun üçün çox mühüm deyil ki, arada o səngərdə və o demək olar savaşda canını əldən verən, demək o yoxsul ailələrin çocukları və uşaqlarının başına nələr gəlir. Onun üçün mən son sorğu olaraq sizdən bunu soruşuram bugünkü proqramımızda ki, Fransa ya Fransa nə qədər etkili rol oynaya bilər muhtəməl bu savaşda, nə qədər Azərbaycana baskı uygulaya bilər, nə kimi təzyiqlər göstərə bilər? Öncə deyim ki, Fransa ilk, yəni ikinci Qarabağ savaşında yəni Azərbaycanın geri aldığı torpaqlarında bir çox bu qızıl yataqları deyim sizə, yəni bir çox fəaliyyəti, iqtisadi fəaliyyəti, yəni göstərən, gərəkən para qazandıran, pul gətirən işləri Fransa həyata keçirirdi. Hətta bizim oradan alınan torpaqlarda o şey ələ keçirilən səngərlərin belə
iki daş katman bir Fransa şirketi tarafından inşa edildiği de gösterildi. Çünkü orada markaları falan koyulmuştu şeyle, bazı daşların üzerinde. O da açıklandı. Fransa ciddi bir oradan bir birinci para kaybı yaşadı. İkinci, sizin dediğiniz kimi dünyada tek Ermenistan değil, Fransa'da, Amerika'da ciddi şekilde Ermeni lobbisinden namalanan, belə deyək, yəni qıdalanan, sponsorluq alan siyasetçiler var. Hatta Duran, bilirsiniz, Fransa'da bu yakında bir məqaləsi yayınlandı ve dedi ki, Fransız siyasetçiler Ermenistan'la bağlı münasibetlerinde səmimi değiller. Ve tamamen Fransa'nın içinden destek aldığı Ermenilere yönelik, göstermelik bir siyaset yürüdürler. Yani birinci bu merhalesinde bu torpaqların qaytarılmasının, yani ikinci Qarabağ Savaşı döneminde Fransa ne inleyebildi ki, indi ne inleyebilsin? Hə, bəli, yəqin ki, açıklamalar olacak, müəyyən bəlkə yaptırım sanksiyalarla bağlı təkliflər irəli sürə bilərlər, amma ciddi bir müdaxilə gözləmirəm. Yəni açıqlamalardan savayı, yəni o gücün qarşısına qoyulan bir gücün qarşısında, bir layihənin qarşısında Fransanın etkin, təsir edici gücdə bir müdaxiləsini gözləmirəm. Siz bilirsiniz, yəqin ki izləyirsiniz mətbuatdan da, Kardashian da Biden'ı etkileyerek, bilirsiniz, onların ermenilerin güclü raporlarından biridir. Yani güclü sözünü, yani dünyada medyatik olan ermenilerden biridir. Etkileyerek bir ermeni qabristanlığı şekliyle xayiş edelim ikinci bir ermeni soyqırımına icazə vermeyin falan filan diye bir açıklama yaptı. Narahatdılar. Bir oyun alanının Ermeni lobbisinin, sizin dediğiniz kimi özleri oturuplar rahat yerlerde ve Ermenistan'da bir oyun alanı gruplar. Ölen de buranın sade vatandaşlarıdır. Ac kalan da buranın Ermenistan'ın sade vatandaşları. Çünkü Ermenistan Sovyetler dağılandan sonra, Kerim Bey dediği kimi Şurevi dağılandan sonra hiçbir şekilde iqtisadi inkişaf elde edilmedi. Özünü, qəddini doğrulda bilmedi. Hem Qarabağ Savaşı vardı, hem bir iqtisadi blokadanın içerisindeydi, Türkiye ile sınır açılmadı. Baxmayaraq ki, İran ve Rusya müəyyən mənada destek verirdi, ama onların özünün bu dəqiqə halını ağlayan gerek iqtisadi anlamda. Yani bu mənada qıraqdan gələn bir açıklama deyim, sanksiya deyim, etiraz deyim, bugün nə Azərbaycanın bölgədəki effektiv siyasi fəaliyyətinin qarşısına keçə bilər, nə də Ermənistanı qurtara bilər. Bugün Ermənistanı qurtara biləcək tək məsələ qərb yönümlü siyasətə davam edərək bölgədə Rusiya ilə Türkiyə ilə Azərbaycanla barış siyasətinə yüklənmək, barış siyasətini aktivləşdirmək, Qarabağ vazgeçmek, çünkü anlamak ki, ümumi kamuoyuna da biz anlayırıq illerle Ermenistan'ın əhalisine pompalanan bir Azerbaycan-Türk düşmənçiliği var. Onun karşısına geçip onunla mübarizə aparmaq asan mesele değil. Ama bu yolda bir başlangıç elde eləmək olar, Zengezur koridoruyla başlamaq olar bu prosesə. Ama Ermenistan'ı bugün kurtaracak tek şey bölgede Türkiye ve Azerbaycan'la barış mövqeyini sərgiləyərək, barışa gedərək, işbirliyinə getməkdir. Bu bölgədən nə İran köçüb gedən deyil, nə Ermənistan köçüb gedən deyil, nə Rusiya köçüb gedən deyil, ortaq bir qərara gələrək, ortaq bir siyasətə vararaq davam eləmək lazımdır və bölgədə Türk gücünü qəbul eləmək lazımdır. Türk gücünün artıq bu bölgədə qarşısına heç bir şey keçə bilməz. Bu mənim bir şərhimdir, bir düşüncəm. Sayın Mehmet Bey, ben icazə bursa çok kısa bir notda əlavə edim. Aynur hocam çok düzgün açıkladı. Fransa'nın xüsusilə bu savaşda mühtemel olacak bir savaştan bağlı. Biz 2. Qarabağ Savaşı'nda gördük ki, sadece Haykürdən başka bir şey olmadı. İndi heç ola bilməz. Xüsusilə Afrika'da Fransa'nın o
qədim müstəmirələri və ya müstəmləkələri Nicerdə, Qabonda olan olaylarda biz baxdıq, gördük ki, Fransa ciddi adımlar ata bilmədi. Və hələ qalsın ki, bu möhtəməl savaşda, amma ola biləcəkdir ki, iç kamuoyuna yönəlik bəzi adımlar olsun, sanksiyalar olsun, hətta möhtəməl dosyanı Birləşmiş Millətlər ya Güvənlik Konseyinə daşıya bilər, amma bugün Fransa elə Rusiya kimi həm siyasi mənada, həm iqtisadi mənada güc itirməkdədir və çox belə təsirli bir gücə sahib olacağını düşünmürəm açığı. Təşəkkür edirəm Kərim bəy. Kərim bəy, elə son sual olaraq sizdən də elə bunu soruşum. Əlbəttə bir az işarə elədiniz, amma zamanı nəzərdə alaraq İran burada hansı oyunları oynaya bilər, hansı etkiləri buraxa bilər? Biz bu İran şəhrçilərin ya farsçıların propagandalarına baxdığımızda sanki elə Tehrandan yola düşəcəklər, 2-3 saat sonra Bakıda oturub kahvaltı yapacaqlarmış belə bir propagandalara. Aynur hocam gülür, amma Kərim bəy gülmədi. Niyə? Çün biz o qədər bunları oxumuşuq və görmüşük ki, yəni bizim üçün tanış bir məsələdir. Yəni sanki 2 saatin ərzində bunlar elə Bakıda oturacaqlar, belə bir propaganda aparmaqdadırlar. Son zamanlar biz baxdıq, gördük Səhər TV-də ki, zaten Kuzey Azərbaycana qarşı açılmış olan bir propaganda demək olar televizyonudur, bir propaganda orqanı sayıla bilir İran İslam Cumhuriyyətinin tərəfindən. Baxdıq, gördük ki, orada da Azərbaycanı açıq şəkildə təhdid edən bir klip yayınlandı. Buna da biz şahid olmuşuq. Kərim bəy, zamanımız azdır. Bu məsələni bilirəm, çox geniş ələ almaq olar. Amma Güney Azərbaycan türkləri faktorunu da göz önünə alaraq sizdən bir yığcam bir demək olar yorum ya dəyərləndirmək istəyirəm bu mövzu haqqında. Sayın Məhəmməd bəy, dediyiniz kimi bu olduqca geniş bir zaman tələb edir. Vələ mən çox bunu özət şəkildə deyim. İranın xüsusilə Azərbaycanla bağlı politikası hər zaman sabit olubdur, Şurəvi və ya Sovyetlər dağıldıqdan sonra. İran zaman-zaman, məsəl üçün Suudi Ərəbistanla, Əfqanistanla, başqa ölkələrlə politikası dəyişə bilər, amma Azərbaycanla heç bir zaman bağlı və Ermənistanla dəyişməyibdir. O nə mənadır? Ermənistanla dostluq, Azərbaycanla düşmanlıq. Bunun da əsas və təməl səbəbi elə qeydir, Güney Azərbaycan faktoru ilə bağlıdır. İran çox yaxşı bilir ki, güclü və modern bir Azərbaycan, yəni bugün Şimali Azərbaycanı qəst edirəm, bunun Güney Azərbaycanda təsiri olacaqdır. Bunu görünməyəcək bir məsələ də deyil. Bunu dəfalarca da bu proqramlarda da səsləmişik ki, Azərbaycan türkləri dünyada bir istisna duruma sahibdir. Kiçik hissə, yəni cəmiyyət və coğrafi olaraq deyirəm, müstəqil bir dövlətdir. Böyük hissə başqa bir dövlətin tərkibində və işğalındadır ki, ən ilkər haqlara sahib deyil. Ona görə Kuzey Azərbaycanın hər mənada gəlişməsi Güneyə təsir qoyacaqdır. İran bundan qorxur. İranın qanununun yumuşaq yeri Güney Azərbaycandır. O Farslar Paşinyan aşırı deyir. Ondan dolayı bu həm Qarabağ, diqqət edərsənizsə, Qarabağın işğal sürəcində İran istatikocu bir politika, yəni sabit bir politika və o Farslarda deyirlər xahan hefz-i vəzi mövcud. İndiki durum devam etsin istəyirdi. Və ikinci Qarabağ savaşında ən rahatsız olan yenə İran oldu. Fəqət ikinci Qarabağ savaşın həm bu ciddi mənada, həm Güney Azərbaycanda, həm Türk dünyasında bir morala səbəb oldu. Yəni istəsək tarixsel də baxdığımız zaman Kərim bəy, dilləsə sözünüz kəsirəm. Bağışlayın. Bizim ələn an etibarilə zamanımız bitibdir. 2 dəqiqədə toparlamağınızı istəyəcəyim söhbətləri. Nəhayət 2 dəqiqə. Tamam, bunu açığı toparlamaq mümkün deyil, amma çox özət şəkildə deyim. Bugün Güney Azərbaycan faktoru İran-Azərbaycan işlərindəki təməl məsələdir. Biz 2-ci Qarabağ savaşında da bunun hətta qeyri-müstəqim dolaylı yolundan Azərbaycan Cumhurbaşqanı Sayın Əliyevin dilindən dəfalarca dilə gəlməsini gördü. İranın o dönem Xarici İşlər Naziri sadəcə Erdoğanın bir şeirindən dolayı jet hızı ilə cavabını və bir gərginliyə yol açdığını gördü. Və bu onu göstərir, Güney Azərbaycan təməl faktordur. Hətta möhtəməl savaşda ola bilər ki, Güney Azərbaycanlar aktiv şəkildə gəlib dəstək verməsinlər,
Ama yaranacak her hansı bir boşlukta en temel yine faktör Güney Azerbaycan mesele olacaktır. Ben bayağı da dedim o ters A meselesinden çünkü vardır. Onun bir tarafı eğer Naxçıvanla Azerbaycan ana torpağı ise dikkat ederseniz oxun başı veya ucu harada Güney Azerbaycan'ı gösterir. Ve buradaki temel rollardan biri de Güney Azerbaycan'dı diye düşünürüm. Bundan çok vaxtınızı almayayım. Son söhbətler sizin. Təşəkkür edirəm hər iki əzizimizdən, Sayın Döktür Kərim bəy Əsgərdən, Sayın Döktür Aynur xanım İmrandan və son sözüm də mənim bu olsun ki, içimizdə olan bəzi ixtilaflara rəğmən, bəzi acı olaylara rəğmən, mən də şəxsən belə düşünürəm ki, İran cürət eləyib Azərbaycana qarşı silahlı bir təşəbbüsdə bulunma bilməyəcəkdir, qarşı durmada bulunma bilməyəcəkdir. Çünki yaxşı bilir ki, belə bir iş üçün öncə Güney Azərbaycandan keçməlidir və belə bir durumda ayaqlarını Güney Azərbaycanda qayb edəcək. Yəni ayaqlarını Güney Azərbaycan tükləri ilə orada kəsəcəklər və ayaqları Arazın o tayına keçə bilməyəcəkdir. Mən belə düşünürəm. Sağ olun, hörmətli izləyicilərimiz. Bir başqa gün, başqa bir proqramla bir daha sizin qulluğunuzda olacağıq. Hələlik sağ qalın, səlamət yaşayın.